Hər vaxtımız xeyir olsun, əziz dostlar, əziz simsarlar, yaxınlar, əzizlər. Qormaz bəy, sizi təbrik eləyirəm bu gözəl yubileyiniz münasibətindən. Sizə uzun ömür, can sağlığı arzulayıram. Çox göyçək bir məclis keçdi, öz axarınla davam eləyir. Çiçək xanım sağ olsun ki, Allah canınızı sağ eləsin və anamıza Allah ömür versin ki, sizi kimi bir gözəl oğlan dünyaya bəxş eləyib. Siz sazımızın, sözümüzün keşiyində biz aşıqlardan yaxşı dayanırsınız. Heç vaxt məclisinizdə piyada söz oxumağa qoymazsınız aşıq ki, məclisdə elə bir boş bir söz oxusun. Mən bunun şahidi olmuşam. Ona görə siz dəyərlisiniz. Siz gözəl bir ömür yaşayırsınız. Allah ömrümüzü uzun eləsin. Balalarınızın barını dərəsiniz. Sən nənəm, sözüm sanadır. Qara yağızın göyçəyi 17.017-si 17 qızın göyçəyi. Cəmalın ayın xətridir. Ətrin ətri, şah ətridir. Sənin vəsfindən ötürüdür qələm kağızın göyçəyi. Görən məni dəli sanar, dərdimi əhli hal qanar. Bax, dillə desəm dilim yanar. Dillənsin sazın göyçəyi, dillənsin sazın göyçəyi. Sözdən ötürü ölmürəm mi? Xal düşməyən al yanaqlı üzdən ötürü ölmürəm mi? Hanı əsli kimi canan, kərəm təkin oda yanan, bir baxışla mətləf qanan gözdən ötürü ölmürəm. Oh,
Bakıcı da o bəndə oxumuşam. Nə laf yardınız?